Bu dəfəki videomuzda Ərəb xilafətinin parçalanması nəticəsində Mərkəzi Asiya və ümumiyyətlə Asiya ərazisində meydana gəlmiş ilk müsəlman türk dövlətləri haqqında danışacağıq. Bu dövlətlər Qaraxanlı və Qəznəvi dövlətlərdir. Əvvəlcə bu dövlətlərdən danışmazdan öncə sizin diqqətinizə bir şey çatdırım ki, Təhsil Nazirliyinin verdiyi qərar əsasında dəyişikliyə məruz qalmış mövzu və kitablarımız içərisində Ən şiddətli dəyişikliyə məruz qalmış dövlətimiz Qaraxanlı dövlətidir. Burada bir balaca da məntiq xətaları var. Məntiq xətaları nədir? Məsələn, biz köhnə kitabda deyirdik ki, 927-ci ildə Qutlu Bilgə Qədir xan Qaraxanlı dövlətini yaratdı, düzmü? Yaxşı, bunu indi yeni kitabımızda izah edəcəm. Bu dəfə dövlətin yaranmasını apardıq 840-cı ilə. 840-cı ilə apardıq, amma Dövlətin yaranması ilə bərabər Qutlu Bilgə Qədir xanı da 840-cı ilə apardıq. Yəni, artıq Qutlu Bilgə Qədir xan 927-də yox, 840-cı ildə dövləti yaratdı. Yəqin ki, ya burada, məsələn, ilk əldə elədiyimiz mənbələrdə 927-ni 840-imiş yanlış oxuyublar. Çünki il dəyişə bilər də, haradasa deyərəm ki, bundan əvvəlki nümayəndə öz adına pul kəsdirib, biz oradan bilmişik ki, bu dövlət müstəqildir. Yaxşı, bu 50 il, 60 il Qutlu Bilgə Qədir xanı hara sürürsünüz? Bu adam qarğa deyil, bir şey deyil. Yəni, bir yerə qədərlər. Bununla mövcudluğu, yaşayışı, cavanlığı, qocalığı, uşaqlığı, anasının qarında olanda dövlət yarada bilməz axı. Yəni, şiddətə başvurmadan mövzumuza davam edirik. Ümumiyyətlə, lövhəmizdə qeyd eləmişik. Bir 9-cu əsrdə Mərkəzi Asiya ərazisində ümumi vəziyyətə nəzərə salaq. 9-cu əsrə qədər biz dedik ki, ən güclü dövlət 2-ci Göytürk dövləti idi. 2-ci Göytürk dövlətinin nəzarətində Karluk tayfalarda yaşayırdı. Sonra elə olur ki, Uyğurlar üsyan qaldırır, 2-ci Göytürk dövləti süqut oluyur. Sonra Uyğur dövləti yaranır. Karluklar yeni keçir Uyğurların tabeliyinə. 9-cu əsrdə artıq Uyğur dövləti dərsində danışanda demişdik ki, şəhzadələrin tez-tez sui-qəsdə uğraması, yeni dini yaranması, iqlimin dəyişməsi falan Bu səbəblərdən Uyğur dövləti zəifləyir və sonda Qırğızların üsyan nəsrəsini süqut edir. İndi Karluk tayfaları görür ki, Qırğızlar üsyan edir. Deyir, imkan bu imkandır. Qoy biz də öz dövlətimizi yaradıq. Və bunun nəticəsində 840-cı ildə Karlukların, belə deyək ki, Karlukların iştirakı ilə yeni bir dövlət yaranır. Bu da Qaraxanlı dövləti idi. Dediyimiz kimi, Qaraxanlı dövlətin Qutlu Bilgə Qədir xan yaratmışdı 840-cı ildə. Sonrakı dövrdə Qaraxan titulunu qəbul edir, bu böyük mənasındaydı. Ümumiyyətlə, bu Karluklar özlərini Əfrasiyab övladları, yəni Alper Tonqanın övladları hesab edirdilər. Yəni, sizə desək ki, Aşinas sülaləsinə gələnlər kimi idi, Əfrasiyab sülaləsinə gələnlər kimi idi, deyəsiniz ki, Qaraxanlı dövləti. Sonrakı mərhələdə Qutluq Bilgə Qədir xanla savayı hökumdarlar içərisində Satuq Buğranın adı çəkilir. 932-ci ildə İslam dinini qəbul edir Satuq Buğra, sonra 942-ci ildə Xaqan titulunu qəbul edir. Eyni zamanda 10-cu əsrdə artıq, deməli, Qaraxanlı dövlətində türkcə ilk Quranın təfsirləri, yəni şərh etmələri, izah etmələri yayılmağa başlanılır. 10-cu əsrdə eyni zamanda paytaxt Kaşqar şəhərinə köçürülmüşdür. Ümumi paytaxtları Kaşqar, Balasağın və Uzgen şəhəri olmuşdur. Ən qüdrətli dövründə Balxaş gölündən Hinduquş və Qaraqorum dağlarına qədər olan geniş bir ərazini əhatə edirdi. Sonrakı mərhələdən dövlət zəifləyir. Dövlətin zəifləməsi səbəb olur ki, deyir, əvvəl deyir ki, pul yığılırdı Xaqan xəzinəsinə. Ondan sonra bölüşdürülürdü. Nə ehtiyac varsa ayrı-ayrı. Sonra məsələn, artıq 11-ci əsrdə Xaqan xəzinəsi yox, ayrı-ayrı adamların əlində yığılmağa başlanmışdı. Bu da mərkəzi hakimiyyəti zəiflətmişdi, üsyanların genişlətmişdi, feodal özbaşınalığını inkişaf elətdirmişdi. Və 1042-ci ildə dövlət iki hissəyə parçalanır, şərqi və qərbi Qaraxanlı dövləti. Şərqi Qaraxanlı dövlətin Qaraçaylar süqut uğradır, qərbi Qaraxanlı dövlətin isə Xarəzmlər süqut uğradır, 13-cü əsrdə süqut uğradır. Və bununla da 840-cı ildə yaranmış Qaraxanlı dövləti 13-cü əsrin əvvəllərində tamamilə süqut edir. Danışacağımız ikinci müsəlman türk dövlətimiz Qəznəlilər dövlətidir. Qəznəlilər dövlətinin böyük dəyişikliklərə məruz qalmayıb, bir dənə iki dənə hökmdarı çıxıbdır.
Məsələn, indi deyir ki, 962-ci ildə Alptəkin tərəfindən yaradılmışdır. Ümumiyyətlə, təkrar qeyd edirəm. Alptəkinin özü, məsələn, sonra kimi deyim sizə, məsələn, bax, Davudun, Əbüsaz Divdad. Divdadın özü, hamısı bunların ərəb sərkərdələridir. Türkü idilər, amma ərəb sərkərdələridir. Onlar deyir, sonraki dövrdə, məsələn, dövlətin zəifləməsindən, söhbət Abbasilər xilafətindən gedir. Dövlətin zəifləməsinin nəticəsində çəkilmişdilər hərəsi öz yurduna və oranı müstəqil idarə etməyə başlamışdılar. Alptəkin də elə belə edir. Gedir Qəzənə şəhərinə, buranı tutur, müasir Əfqanistan ərazisində bir Qəzənəlilər dövləti yaradır 962-ci ildə. Alptəkin haqqında bu qədər məlumatımız var. Paytaxtı Qəzənə şəhəri olur, onu bildik. İndi köhnə kitabda Alptəkindən sonra Səbuktəkinin adı işlənirdi. İndi Səbuktəkini çıxardıblar burdan və ən qüdrətli hökmdarı saxlayıblar. Bu da Mahmud Qəznəlidir. Mahmud Qəznəli 998-ci ildən 1030-a qədər hakimiyyətdə olmuşdu. Onun dövründə Samanilər dövləti bölüşdürülmüşdü Qaraxanlılarla. Onu Qaraxanlılarda deməyi unutdum. Qaraxanlılarla bölüşdürülmüşdü və Qəznəlilər dövlətinin ərazisi daha da genişləndirilmişdi. Bu genişləndirilmədən sonra Mahmud Qəznəli öz dövlətinin ərazisini və xəzinəsini genişləndirmək üçün Hindistana yürüş edir. Köhnə kitabda deyirdik, 1026-cı illərdə 17 dəfə Hindistana yürüş eləyib. İndi onu demirik, sadəcə deyirik, Hindistana yürüş eləyib. Hindistanın şimal-qərb ərazilərindəki bərəkətli torpaqları Qəznəlilər dövlətinin ərazisində daxil eləyir. Eyni zamanda tutduğu ərazilərdə İslam dinini yayır. Bunları qeyd edirik, xəzinəsini zənginləşdirir. Sonrakı mərhələdə, məsələn, bunu köhnədə deyirik, indi də deyirik, Türk aləmində sultan titulunu qəbul edən ilk türk hökmdarı elə Mahmud Qəznəli idi. Mən bunu hasalib sual verirdim. Nətər? Deyirdim ki, Türk-İslam aləmində sultan titulunu qəbul edən ilk türk hökmdarı kim idi? Mahmud Qəznəli. Səlcuqlarda sultan titulunu qəbul edən ilk türk hökmdarı kim idi? Birinci Toğrul. Məsələn, Eldənizlərdə kim idi sultan titulunu qəbul edən? Bu, Qızıl Arslan idi. Sonra bir də var idi. Kimi deyirdim? Səlcuqlar deyirdim, bunu deyirdim. Bir də Osmanlını deyirdim. İndi Osmanlıda da birinci Murad idi. O da elə oldu ki, Muradı düz deyib, belə qeyd eləyiblər sultan titulunu qəbul eləməyin, amma hakimiyyət dövrünün, Orxanla Muradın hakimiyyət dövrünü elə qarışdırdılar ki, adam utanır oradan danışmağa. Neysə, davam eləyək, bunlardan danışmağa davam eləyək. Hə, bunun nəticəsində deyir ki, Hindistanı tutandan sonra İran ərazilərinə də yürüş edir və Rey-i Həmədanı və İsfahanı öz nəzarətinə keçirir. Məsələn, qeyd elədim, sultan titulunu qəbul etsə deməli, xilafətlə münasibətləri yaxşılaşdırır, Abbasilər sülaləsi ilə münasibətləri yaxşılaşdırır və hakimiyyətini daha geniş ərazilərə yayır. Lakin onun hakimiyyət dövründə eyni zamanda Oğuz, Səlcuq Oğuzlarına öz ərazisində məskunlaşmağa imkan verir, Xorasanda məskunlaşdırır onları. Sonra gələn hökmdarlarla Səlcuqlar arasında münasibətlər pisləşir, Səlcuqlar məsələn, Azərbaycan torpaqlarına köç edirlər, mübarizə başlayır, sonra Səlcuq dövləti yaranır ki, bunu Səlcuq dərsində ətraflı izah edirəm. Bundan sonra əslində hakimiyyətə Sultan Məsud gəlir. İndi Məsudun hakimiyyətinin adını çıxardıblar, deyim, mən nəsə demirəm. Bir də ki, bu çox xeyirxah adam olmuşdu, elmə qiymət verən adam olmuşdu. Əl-Biruni ilə İbn Sinanı da öz sarayında saxlayırdı ki, şişəllənim burada. Amma o vaxt situasiyada, hansısa kursun situasiyasında düşmüşdü ki, vəzirinə deyir ki, mənim kimi çirkin adam deyir, o xalq niyə sevsin? Vəzir də ona deyirdi ki, bəs sizin özünüz çirkin olsanız da idarə etməniz və əməlləriniz yaxşı olandan sonra xalq sizi sevəcək. O söhbət eləyən buydu, Mahmud idi. Dedim də, Mahmudun ölümündən sonra dövlət zəifləyir. Niyə? Çünki idarə etmə pozulur, özbaşınalıq artır, qüdrətli idarə etməni davam elətdirə bilmirlər. Ona görə də çaxnaşma düşür. Çaxnaşmadan istifadə edən Səlcuqlar hücum edir 1040-cı ildə. Hökmdar da zəif olur. 1040-cı ildə gəlir Dəndənəkan döyüşündə Mahmudu, Məsudu məğlub eləyir. Bundan sonra eyni zamanda 12-ci əsrin ikinci yarısında Gurru tayfaları da hücum edirdi bunların üzərinə. Bu hücumların nəticəsində sonrakı dövrdə paytaxtı Lahora dəyişməyə məcbur oldu. Deməli, iki dənə paytaxtı olub bunların. Birincisi Qəzən, sonra Lahor. Sonra 1187-ci ildə Yekunda Gurru tayfaların hücumu nəticəsində Qəznəli dövləti süquta uğruyur. Və bununla da iki dənə dövlət yaratdıq və süquta uğratdıq. Sağ olun.